Bu həftə nəğməli mirasda Gözlə məni, vətənimdir, küsmərəm. Bilsəm sən gəlirsən, vağzalı çalınır, gözəl Şuşam. İlk xatirələr kimi yaddaşlardan silinməz mahnıların müəllifi, görkəmli bəstəkar, əməkdar incəsənət xadimi, şöhrət ordenli xalq artisti Professor Süleyman Ələsgərovdan danışılacaq. Verilişin qonağı, əməkdar incəsənət xadimi Professor Nazim Kazımov olacaq. Şənbə və bazar günləri saat 3-də Araz Radiosunda. Nəğməli miras. Hər vaxtınız xeyir olsun, xanımlar və cənablar. Nəğməli miras başlayır. Bugün Azərbaycan musiqisində öz sözünü demiş unudulmaz və görkəmli bəstəkarımız Süleyman Ələsgərovun yaradıcılığından danışacağıq. Qonağımız isə əməkdar incəsənət xadimi Professor Süleyman müəllimin də tələbəsi olan Nazim müəllim Kazımovu dəvət eləmişik. Nazim müəllim, xoş gəldiniz. Çox sağ olun. Necə sözünüzü necə hiss edirsiniz? Çox sağ olun. Mənim unudulmaz müəllimimin 100 illiyinə bəli dəvət etdiyiniz üçün sizə minnətdarım bildirirəm. Biz isə təşəkkür edirik ki, bizim dəvətimizi qəbul elədiniz. Süleyman müəllim haqqında məqalələr kifayət qədər oxudum bu verilişə hazırlaşanda. Sənəti, Azərbaycan musiqisinə verdiyi töhfələri bir kənara qoyaq. Həm də ki, hamı deyirdi ki, çox qayğıkeş, yardımsevər bir insan olub. Həqiqətən elə idi? Bəli. Çünki Süleyman müəllim Üzeyir bəyin yetirməsidir. Üzeyir bəydən atalıq qayğısı görüb və onun yolunu həmişə davam etdirib. Belə ki, Süleyman müəllim o vaxtı Şuşadan Bakıya gəlib 1940-cı ildə. Onun uşaqlıq illəri bilirsiniz, Şuşada keçib. Şuşada musiqi texnikumu yarananda o çox sevinib və orada tar sinifinə musiqi texnikumunda oxuyub. Hələ gənc yaşlarından orada ansambl, orkestr yaradıb və onun müəllimi, birinci müəllimi Qəmbər Hüseynin olub. O məktəbi təşkilatçısı xalq artisti Azad Əliyevin atası Həmzə Əliyev olub. Sonra isə o Qəmbər Hüseyni az müddət işləyib, Rəsul Əsədov onun tar müəllimi olub Şuşada. Ancaq onun 40-cı ildə Bakıya gələndən sonra bütün həyatı Üzeyir bəylə bağlı olub. Kimsə Süleyman müəllimin ailəsində, valideynlərindən mi, qohumlarından mı musiqi ilə məşğul olub, incəsənətlə məşğul olub, yoxsa elə birinci Süleyman müəllim olub? Yox, elə Süleyman müəllim Qafqazın konservatoriyası Şuşada anadan olub, 22 fevral 24-cü ildə. Onun uşaqlıq illəri Cıdır düzündə özü deyirdi ki, mən elə gözümü açıb orada Cabar Qaryağda oldu, Seyş Şünski, Xan Şünskinin Cıdır düzündə konsertlərinə baxardım. Bütün Şuşada nə qədər konsertlər keçirilirdi hamısında, gedib oturardım, qulaq açardım. Onun valideynlərinə musiqisi olmasa da, üç övladı, üçü də onun yolunu davam etdirib. Yox, çox maraqlıdır da. İndi bir insan ifaçı olmaq üçün gedər peşəkar müəllimləri yanına, səs otuzdurmaq, bir balaca musiqi duyma olsa, ifaçılıq ola bilər. Hər hansı bir instrumental musiqidə ifa eləmək üçün sizin kimi peşəkar insanların yanına gəlib tarda ifa eləməyi öyrənə bilər. Amma bəstəkarlıq bu gendən gələn bir şeydir. Hər adam bəstəkar, özü də belə ciddi musiqilər yazan bəstəkar çox maraqlıdır. Bu belədir ki, o İki növbədə xalq musiqisini, muğamları dəqiq öyrənib və Şuşada o mahnılarla, o xalq musiqisi ilə, muğamlarla böyüyüb, həm də tar alətində çalıb. Tar alətində də mütləq muğamların hamısı keçirilib və bu biliklə, savadla konservatoriyaya gəlib. Üzeyir bəyin yanına gəlib və Üzeyir bəy onun istedadını görüb, konservatoriya qəbul ediblər və konservatoriyada hələ ikinci kursda oxuyarkən müharibə dövrü idi. Görürlər ki, qonşu otaqda bizim dahi sənətkarımız Bülbül bir mahnı ifa edir. Üzeyir bəy deyir ki, nə gözəl mahnıdır. Uşaqları, tələbələri də yığıb gedirlər Bülbülün otağına. Bülbülə deyir ki, bu nə mahnıdır, belə nə gözəl mahnı, gözlə məni. O vaxt ki, elə cəbhəçi şair Şirzad Əliyevin sözlərinə gözlə məni. Nə gözəl mahnıdır, Bülbülə deyir. Süleyman müəllim təvazökarlıq edir, yandakı tələbələr deyir ki, Üzeyir bəy, bu Süleyman mahnısıdır, nə danışsan? Və o həmin ildən bu gündə repertuarda bütün tədrisdə o gözdə məni əsər elə bir ki, Süleyman müəllim o iç yaradığında bir yol açdı o mahnı ilə Süleyman müəllim. Nə düşdün yadına, sən ismətlidir bən, nə düşdün yadına, alışıb ol peşimdə, yanıram akşam səhər, alışıb
Bəs yaxşı, sizin şəxsən Nazim müəllim, Süleyman müəllimlə ilk tanışlığınız və ilk təəssüratınız necə idi? Süleyman müəllimi biz uşaq musiqi məktəbində mən oxuyandan onun əsərlərini çalmışıq. Onun sanatinası var idi, sözsüz mahnıları musiqi məktəblərində biz çalırdı və televiziyadan Süleyman müəllimi görmüşdük. Konsertlərdə, filarmoniyada onun dirijorluğu var idi. Bəli. Ancaq mənə belə bir xoşbəxtlik nəsib oldu ki, 1973-cü ildə mən konservatoriyaya qəbul oldum. Azərbaycan Dövlət Konservatoriyasına və bizdə tələbələri bölürlər də müəllimlər üzrə ki, bəli, kim hansı müəllimin sinifində oxuyacaq. Mən gəlib siyahıda görəndə ki, mən tarix ixtisasından görkəmli bəstəkar Səid Üstəmov, dirijorluqdan Süleyman Ələsgərovun sinifinə düşmüşəm. İki dahi böyük sənətkarın sinifinə düşmə, bu böyük xoşbəxtlik idi mənim üçün. Və Süleyman müəllimlə 5 il onun sinifində oturmaq, ondan dərs seçmək, dərs almaq böyük xoşbəxtlikdir. Həm də bu tələbə müəllim sonra dostluğa çevrilir də. Və mən konservatoriyanı bitirəndən sonra təyinatla rayonda işlədim. 3 ildən sonra qayıdanda Süleyman müəllim məni kafedraya, bizim kafedranın müdiri olub 71-ci ildə. Məni kafedraya dəvət elədi və çiyin-çiyinə müəllimin yanında mən 3 il ondan işlədim. Sonra yenə rayona gedəndən sonra qayıdıb Bakıda yenə konservatoriyada Süleyman müəllimlə bir yerdə işlədim. Bir söz soruşmaq istəyirəm. Baxın, kifayət qədər nəğməli mirasda qonaqlar gəlirlər. Deyirlər, peşəkar bəstəkarların çoxu, hamı yox, çoxu, əsasən ifaçılar, hamısı Qarabağ torpağından yetişir. Yəni, maraqlıdır, mistik bir yerdirmi, yoxsa o nədir, bir peşəkar, bir professor kimi zəhmət olmasa biz anladın? Birinci, gözəl abı havası, suyu havası. Sonradakı ta qədim dövrlərdən bizim orada musiqiçilər olub. Məsələn, Mir Möhsün Nəvvab, musiqişünas. Bəli. Ya Sadıqsan bizim tarı təkmilləşdirir. Bəli, bəli. Hamısı bu Şuşadan yetişən sənətkarlardır. Amma bir sözlə deyim ki, hələ bir şair yazırdı o vaxt biz tələbə idi ki, təpinsən Qarabağda bir uşağa sən, muğamat üstündə ağlar deyirlər. Yəni şair yazmışdı ki, hələ onu bir istəsən, muğamatın üstündə ağlar. Çünki bu gendən gələn o tarixi o yolu idi. Bəs elə-belə Qafqazın konservatoriyası deyirlər. Bəli, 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 bəli. Gör oradan Zeyir bəydən başqa nə qədər orada bizim sənətkarlar çıxıb. Elə götürsək, məsələn, Fikrət Əmirov kimi bizim dahi bəstəkarımızı, Məşədə Cəmil Əmirov şalıdır, Şuşadan gəlməyi, Rəşid Behbudovu götürək, Bülbülü götürək, hamısı Şuşa bağlıdır. Bu da bizim mən bir dənə də bir yumor kimi, Qulu Əsgərov, Allah rəhmət eləsin, gedir Şuşaya tələbə yoldaşı ilə, Oktay Quliyev professor bizim soralar, Qulu Əsgərov da tanınmış, deyir ki, Oktay, bu sudan içi, bu havanı oxumağa nə var? İndi gəl Səlyanda, sən kürün suyundan o qamışda, şoranlıqda oxu görüm, necə oxuyacaq? Burada sözsüz ki, təbiətin də rolu olub və ta qədim dövrlərdən orada muğam, sənət inkişaf edib və bu da Süleyman müəllimə elə təsiri həmin o Şuşadan keçib və ömrünün axırına kimi o Şuşa gedəndən sonra o çox həsrət çəkdi. Bəli, bəli, bəli. Amma Şuşaya çox bağlı adam idi. Bütün yayı, hətta qışda tətildə biz tələbə idi. Süleyman müəllim Şuşadadır. Yayda gedirdi Şuşaya. El axsaqqalıydı. Şuşada kimin xeyri şəri olubsa, toy düyün olubsa onları gedib təbrik edirdi. Təvazökör insan imiş. Kiminsə bir hüzürü düşübsə, o orada olmuyorsa, gedib qapısından ona bir başsağlığı verirdi. Bizim bütün tələbələrinə də qayğı göstərir. Və mən özüm, çox qayğıkeş insan idi. Çox qayğıkeş insan idi. Biz indi də fikirləşirik ki, Üzeyir bəydən gördüyü o ki, atalıq qayğısı onun dəsti xəttini davam etdirirdi. Həm sənətdə, həm şəxsiyyət kimi. Uşaqlardan kim xəstələnirsə, xəstəxanada gedib dəyirdi. Tələbə yoldaşımız vardı üçün, dirijorluqdan hər ikimiz onda oxuyurduq. Onun toyuna Gəncəyə durub getmişdi, toyda iştirak edib. Bütün Gəncə yığışmışdı ki, Süleyman müəllim gəlibdi. Kimisə nişanına, kimisə toyuna, kimisə işə düzəldirdi, kimisə ev şəraitinə məşğul olurdu. Ən əsaslı o maddi durumu aşağı olan tələbələrə xüsusi qayğı göstərib. Duvara bürünüb yola düşürsən, boş bulaq belinə çiçək bağlayın. Boş ver eline çiçek bağlayın.
beni yola salır biri sesle. Nazım mən deyirlər, bax, incəsənət insanlarının özünün öz dünyası olur. Öz abu havaları olur. Yəni, bir saatdan sonra bu insanlar dəyişilə bilər. Bax, qayğı keçilik, mehribanlıq, bax, belə tələbələrinə qarşı çox diqqətçil. Heç mi sərtliyi yox idi? Süleyman müəllim çox ciddi adam idi. Özdək ki, olaraq. Həm özünə, həm tələbələrinə tələbkar idi. Özünə qarşı da tələbkar idi. Məsələn, dərsi onun, əgər bizdə saat 9-dadırsa, 15 dəqiqə qabaqdan artıq o sinifdə idi. Disiplin alıyor. 5 dəqiqə yubanırdınsa, o artıq belə bir baxışı ilə deyirdi ki, ikinci dəfə belə şey eləmə. Yəni, tələbkar idi. Mən həm tələbəsi olmuşam, həm kafedra müdürüm olub. Özünə qarşı və işçilərə, tələbələrinə qarşı da tələbkar idi. Haqlı da tələb eləməsəydi, yəqin nə uşaqlar belə inkişaf eləyərdi, nə kafedranı seçirdi, kafedraya müəllim hər adam gələ bilməzdi. O seçirdi ki, kimin savadı, ifasılığı yol verirsə, yəni o layiqdirsə onları dəvət edirdi Süleyman müəllim. Gözlə mənim mahnısı ilə uğur qazandı. Özü də müsahibəsində bildirmişdi ki, ilk mahnımı mən 2-ci Cahan müharibəsi illərində yazmışam. Bu cəbhədə həlak olmuş istedadlı şair Şirzad Əliyevin sözləri yazılmış Gözlə mənim mahnısıdır. Mən xoşbəxtəm ki, bu ilk mahnımı Azərbaycan Vokal Məktəbinin banisi Bülbül oxuyub. Bu Cahangir müəllimin müsahibəsində verdiyi özünün sualı idi. Süleyman müəllim təklif eləmişdi Bülbül oxumağı, yoxsa Bülbül özü istəmişdi bu mahnını ifa eləsin? Yox, Süleyman müəllim ilk mahnıdır. Verib orada tələbə yoldaşlarına biri, Bülbülə göstəriblər, o da baxıb, öz sənəkardır da, baxan kimi o melodiya, o sözlər, nə qədər cəbhədə adamları ruhlandırırdı o mahnı ki, gözləyirik də. Bəli, bəli, nişanlar bəli. Nişanlar var, həyat yoldaşı var, ana oğlu gözləyir. Mən müharibə dövründə, 42-ci ildə belə bir mahnının cəbhədə nə qədər oxundu, bütün tək Bülbül yox. Sonra digər müğənilər də ifa elədi. Digər müğənilər də oxudu. Bu gün də o mahnı oxunanda onun melodiyasında, onun sözlərində baxırsan ki, necə o vaxt Süleyman müəllimin heç 20 yaşı yox idi. Təsəvvür edin, 18 yaşında yazdığı mahnıdır. İndi Süleyman müəllimin tək mahnı yaradıcı yox. Süleyman müəllimin, mən qeyd edim ki, buyurun. Konservatoriyada bitirəndən sonra onun Ulduz operettası təsəvvür edir. Zerbəy yolunun davamçısı kimi. Elə götürək orada süjetdə obrazları Məhəmməd Züleyxa. Arşınmalarına oxşar orada. Bəli, bəli, bəli. Epizodlar var. Ondan sonra Ulduz tamaşasını nə tər məşhurlaşdı. O xarici ölkələrdə də ifa olundu. Kino çəkildi onun haqqında. Nəsibə Zeynalova deyirdi ki, mənə çoxu Züleyxa qardaş deyirdi. Təsəvvür, o bir operettaları yazmayan. Bir dənə Ulduzla Süleyman müəllim o film çəkilib də. Bəli. Bu gündə efirdə gedir. Elə baxırsan ki, onun da onun Şıxalı Qurbanovla yazdığı özümüz bilərik. Bəli. Olmadı belə oldu elə. Milyonçunun dilənçi oğlu o vaxtı Üzeyir Hacıbəyov adına dövlət mükafatına layiq görülür. Milyonçunun dilənçi oğlu. Onun operettaları, onun muğamları gözəl bildiyi üçün onun Bayatı Şiraz muğam simfoniyası. Bəli, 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 bəli. Bahçı Şirazı. Bahçı Şirazı ümumiyyətlə. Başqa janrda götürək, Bahadır və Sənə operası. Süleyman müəllim hər tərəfli bəstəkar idi. O nəinki mahnı. Görürsün, bütün janrda baletdən başqa. O sual var idi. Azərbaycanda sözsüz mahnı janrını Süleyman müəllim gətirib Azərbaycana. İnstrumental musiqini. Bəli. Yəni, burada sözsüz mahnılardır. O 20-dən çox onun sözsüz mahnısı var. Və şair Şahmar Əkbərzadə deyirdi ki, alışan ocağa köznə gərəkdir. Yaxşını görməyən göz nə gərəkdir? De sözsüz mahnıya söz nə gərəkdir, Süleyman müəllim. Və bu mahnını biz hamımız ifaçılar istər tarda, istər kəmançada, istər fortepianada
Uşaq Müziği Məktəbində, kollecdə, konservatoriyada bu əsərlər çalınır. Sözsüz mahnı janrını Süleyman müəllim yapar. Bax, bunu bilmirdim, bilmirdim. Yəni Süleyman müəllimin ümumi təhsil məktəbləri üçün musiqi dərslikləri, musiqi proqramları, o hər tərəfli bəstəkar idi və o deyirdi ki, tək musiqi məktəbləri ilə uşaqlar tam musiqi savadı alamır. Heç olmasa ümumi təhsil məktəblərində musiqi dərsliklərinin müəlliflərindən biri idi. Mən qeyd edim ki, bizim pedaqoji elmlər doktoru, professor Vidadə Xəlilov 85-ci ilk Süleyman müəllim haqqında monoqrafiya yazıb, o dəfələr də çap olunub və orada çox geniş İzah edir ki, Süleyman müəllim ümumi təhsil məktəbləri üçün nə qədər işlər görür. Musiqi tədris proqramları yazılmağı, dərs vəsaitlərin müəllifi olur. Göz qaralır, baş fırlanır, adam solur eşqdən. Gör dünyada nələr olur, nələr olur eşqdən. Mən də sərbəst bir adamam, yoldaşam qadınlara. Polat kimi ürəyim var, sevgi hara, mən hara. Adın nədir? Züleyha. Aşıq olmazsan? Yox, ha. Heç bilirsən aşkı nədir kişilərinin kələyi. Heç bilirsən aşkı nədir kişilərinin kələyi. Mən sevirəm o adilə mücür yalan deməyi. Qadın kişi bərabərdir, sevgi nədir, aşkı nədir. Avaralım eləmək üçün bunlar bir bahanədir. Adın nədir? Məhəmməd. Söz mü sözdir? Qarba. Di başdan. Bəs yaxşı, Nazım əm, sizdə musiqiyə həvəs necə yarandı? Mən musiqiyə həvəs uşaq vaxtlarından, mən Naxçanda doğulub böyümüşəm. Ancaq bizdə də o vaxtı, uşaq vaxtı radio var idi, amma televiziya yox idi. O konsertlərə qulaq asdı. Mən böyük qardaşım tara gedib, tar məktəbinə, ancaq davam etdirməyib. Həvəs olmadı. Həvəs olmadı. Yaxşı riyazətçi oldu. 50 Naxçıvan Dövlət Universitetində riyazətçi tədris edir. Onda belə çıxır, valideynlərdən istəyirdilər ki, siz musiqi ilə məşğul olasınız. Yox, valideynlərim indi qardaşım tara atdığına, valideynlərim məni tara qoymurdular ki, atam deyirdi ki, böyük qardaşı 4 il getdi, nə oldu ki, mən bir çubuq götürüb, ora tel başlayırdım bağlamağa, göyəki həvəsim var. Anam rəhmətli dedi ki, ki, bu musiqi məktəbinə qoymaq, heç olmasa pionerlər evinə, dərnəklərə. Mən bir il, iki ildə o dərnəkdə, bir də gördə səsimiz pionerlər evinə, Soçi, Qaqra, Suxumi, Batumi, Sovet dövründə yaxşı Bakıda çıxış elədiyimizə bizi yollayıblar. Ondan sonra mənə gətirib qoydular musiqi məktəbinə və mənim çalığıma görə birbaşa 3-cü sinifə qəbul oldum. Və 66-cı ildə o vaxtki Asofsinalı Musiqi Texkomuna, tar sinifinə qəbul oldum. Və ondan sonraki də ondan sonraki pionerlər evindən bəli. Pionerlər evindən başlayan o dərnəkdən yol gəldi çıxdı Asaf Zeynallarına Musiqi Kollejinin direktor vəzifəsinə. Bu barədə də danışacağıq. Sizə görə bir professor kimi, bir musiqiçi kimi Süleyman Əli Mələskərovun şah əsəri hansıdır? Bax, gözlə məni danışdıq, Bayat Şiraz simfoniyası danışdı və sizə görə, şəxsən sizə görə ki, bundan o tərəfə yoxdur. Yəni Süleyman müəllimin İnanırsınız ki, o şah əsəri deyil. Gözlə məni onun gəncliyinin ilk şah əsəri. Bəli. Ancaq onun vətənindir. Füzulinin sözlərinə yazılmış, qəzərinə yazılmış, vətənindir. Onun şah haqqında mahnıları. Mən məsələn, elə bir Süleyman Rüstəm şah haqqında yazdığı şeylə Süleyman müəllim mahnı bəstəliyib. Mən deyirəm, o sırf Süleyman Ələkşərov elə bir yazıb. Sən mənim doğru görən göz bəbəyimsən, Qarabağ. Öz canımsan, ciyərimsən, ürəyimsən, Qarabağ. Yayılıb qüdrətinin varlığı dost ellərinə, bəli. Qoymaram yad əllər dəysin bağının güllərinə. Mən Süleyman səninə, sən də mənimsən, Qarabağ. Vətənimsən, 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 Qarabağ. O qədər Şuşaya bağlı idi, onun Şuşa haqqındakı mahnısı var, bir-birindən gözəl. Mən deyərdim ki... Ayırt eləyə bilmirsiniz də, heç cürə ki... Amma hansı... onun ulduz operettası, mən deyim ki, o dövrdə, Üzeyir bəydən sonra, 49-cu ildə belə bir operetta yazmağı, Süleyman müəllim deyirəm ki, bəlkə də... Həm də cəsarət tələb edildi, bəli, razıyam. Yeri gəlmişkən, Süleyman Ələsgərovun kifayət qədər vətənpərvər mahnıları da var. Bəli, çoxdur. Bəli, çoxdur vətənpərvər mahnıları. Əmək qəhrəmanlarına aid, bilirsiniz nə qədər onun mahnıları var. Yəni, vətənə aid, Azərbaycanı qarış-qarış yazan adam idi Süleyman müəllim. Bütün rayonlarda
onun tələbələri var idi, axtarardı. Şəxsən mənim özüm 87-ci ildə, mən 84-də demək kafedrada işləyirdim, 81-84-cü ildə. 84-cü ildə mənə o vaxt təyinatla, o vaxt Gəlbaram şəhərində işləmişdim, partiya işləmişdilər. Məni dəvət elədilər, orada direktor vəfat elədi, məni dəvət elədi, təzdən mən Gəlbaram şəhərindən qayıtdım direktor vəzifəsində. Süleyman müəllim 87-ci ildə deyir ki, Nazım orada darıxar, baxma da rayon yeridir. Bütün kafedranı yığıb. Oktay Quliyev, Vaqif Əbdülqasımov, ona Ağaverdi Paşayev, Ağa Cəbrail Abbasəliyev, Arif Babayev, Alim Qasımov ki, maşınları siz sürəsiz oxuyanlar. Sizə sadəcə olaraq dəyməyə gəlirlər ki, görürsünüz. Biz də görüşürdük. Dedi, gəlirik, dedim, onda Süleyman müəllim, sizinlə görüş bütün kafedra. Bütün şəhər toplaşmışdı. O konsertdə, məsələn, Arif Babayevin oxuman, Alim Qasımovun. Süleyman müəllim, məsələn, mənim həyatımda o şəkil mənim otağımda olub həmişə, indi otağımdadır. Həmin o biz, mənim otağımda çəkilən şəkil, o zalda gedən konsert. Yəni, tələbələrini axtarırdı. Azərbaycanın bütün rayonlarından gəzərdi. Dostları var idi, istedadları axtarırdı. Mən ora qayıtmaq istəyirəm ki, 48-49-cu ilə konservatoriyanı bitirən kimi, bəli, 24 yaşında Süleyman Ələsgərovu Bakı Musiqi Texnikumuna direktor təyin olur. 24 yaşında? Bəli. 78-79-cu ildə o direktor işləyir. Sonra o filarmoniyaya gedirir, bilir, kinematografiya cəmiyyətində işləyir. 52-54-cü ildə təzdən onu Texkoma qaytarırlar və 53-cü ildə həmin Texkoma Asaf Zeynalın adı verilir. Süleyman müəllim o iki ildə görür, nə qədər böyük işlər görür. Artıq, demək, xaç ağ alətləri zəifləyib, xananda şöbəsi bağlanır. Belə bir dövr olub. Süleyman müəllim təcili olaraq bərpə edir muğam sinifini və Seyş Şunskını dəvət edir 53-cü ildə. Asaf Zeynalı. Bəli, və Seyş Şunskın tələbələri indi mən sayacaq. Rayon-rayon gəzərək İfaçılar tar kəmançı azalıb, Ağdaşdan Habil Əliyev, Ağdamdan sonra professor olub Oktay Quliyev, Füzulidən İslam Rızayev, Ramiz Münişinin Naxçıvandan kəmançı ustası, birbaşa ikinci kursa götürür ki, hazır kadrdır. Qulaşkarov Səlyandan, Maş Salmanov Şəmkirdən, Əlbaban Məhmədov, bax, mən o Adı Gərək haqqında kitabda da yazmışam, Süleyman müəllim, Əhməd Bakıxanovuna Adı Gərək, Seçkünüzgün ətrafında tutmanla bu istedadan hamısını yetişdirməyə nail olub. Əlbaba Məmmədov Adi Gəray deyir ki, nə qədər toylarda oxuyasan, gəl Asaf Zeynallıya təhsil al. Deyir, mən gəlsəm, mənə kim dərs deyəcək, nəyə gəlirəm, oxuyuram da. Deyib ki, Seçkünüzgün. Ağa gəlib Bakıya, deyir, ağa müəllimdir. Sentyabrdan gəlib Əlbaba müəllim bildir, zəalar həmətə qəzəllərimizi, buğamlarımızı nə deyir? Dediyim hamısı Seyid Şünskin tələbələri olub, Zeynəb Xanlarova da onun tələbəsi olub. Axırıncı oxuyanlara kimi Süleyman Abdullayev deyim, Nərman Əliyev onun tələbəsi olub və o Nərman Əliyev Seyid Şünskini axır vaxtlarda Zomnada həyətində ev tikib və Seyid Şünski ilə bir yerdə yaşayıb. Bütün muğamın incəliklərini öyrənib və həmin Tevkom indiki kollecimizdə saçsız hesabsız Seyid Şünskin nəvələri deyərək də Nərman mənim tələbələri tədris edir. Yəni, muğamları o vaxtı proqramlaşdırıblar. Əhməd Bakıxanov, Adı Gəray, Seyir Şünski birlikdə bu muğamları proqramlaşdırıblar. Hansı hissələr keçirilməlidir, hansı kursda, hansı muğamlar keçirilməlidir, hansı zərb muğamlar keçirilməlidir. Bunları hamısı Süleyman müəllimin dövründə 52-54-cü illərdə Süleyman müəllim yetirmələri bu gündə bizim kollecdə də var, Azərbaycanın hər bir yerində var. O vaxtı biz konservatoriyada, mən də oxuyan dövrdə muğam keçirmirdi. Azərbaycan xalq musiqisinin əsasları keçirilirdi konservatoriyada. Bəli. Yeganə tədris ocağı idi ki, orada muğam keçirilirdi. Və də o bağlanmışdı. Süleyman müəllim onu açandan sonra, Seyşuski gələndən sonra, bu xanəndələrimiz, o vaxtı belə maqtofon yox, hələ televiziyada yox idi, 56-cı ildə yarandı. Görün, nə qədər böyük işlər görüb Süleyman müəllim. Təbii ki, Allah onun üçün elə verir. Onun sonra olmuş komediyanın direktoru, əvvəl dirijoru, sonra neçə illər onun direktoru, Mədəniyyət Nazirində İncəsənət İdarəsinin rəisi, gözəl pedagog. Bütün vəzifələrdə də özünü doğruldub. Bəli, bəli. Və axırıncı vəzifədə, 89-cu ildə Azərbaycan Dövlət Konservatoriyasının Şuşa filialı açıldı. Və Süleyman Ələsgərov ora direktor təyin olundu. Ancaq
89'dan sonra bildiyiniz bu hadiselerle bağlı. Elə oldu ki, Şuşada tədris Bakıda keçirilirdi, bizim konservatorda. Süleyman müəllim də direktor idi. Şuşada hadiselerden sonra 84-cü ildə 5 il o uşaqlar oxudular, bağlandı. Süleyman müəllim oranın direktoru idi. Həm beydağ için uhun içre nihandır bedenim. Diri oldukça libasim, budur örsem kefenim. Hem beydağ için uhun içre nihandır bedenim. Diri oldukça libasim, budur örsem kefenim. Can canan dilemiş, vermemey olmaz eydir. Ne niza eyleyelim, ol ne seni. Edemem terk Fizuli Serküyün yarın. Vetenimdir, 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 vetenim. Edemem terk Fizuli Serküyün yarın. Vətənimdir, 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 vətənim. Heç vaxt unutmayacağınız bir xatirə. Yəni, Süleyman müəllimlə kifayət qədər xatirələriniz var. Onunla kifayət qədərdir. Amma bütün xatirələr bir yana, ilk ağlınıza gələn və heç vaxt unutmayacağınız bir xatirə danışa bilərsiniz bizə. Mən qeyd edim ki, dedim, bax, siz indi sual versiniz, ona görə mən qayıdıram onu sizə. Bütün tələbələrinə xeyirxahlığı olub. Bəli. Təsəvvür edin, mən Asasiyonlarda oxuya-oxuya, o vaxt qiyabı Azərbaycan Dövlət Üniversitesinin filologiyasını oxudum. Bəli. Və onu 73-cü ildə bitirən kimi həmin ili konservatoriya qəbul oldum. Və noyabrda mənə çağırmadılar, may ayında məni çağırdılar hərbi komissarlığa. Mən də gəldim, komissar dedi ki, sən gedirsən hər şey, dedi, mən ayağını oxuyuram, əlaçı təqaid alıram. Dedi, bəlkə 50 yaş var kimi oxuyasın, sənin yerbə mən getməliyəm. Mən çox belə qayıtdım, gəldim, dedim. Səhid müəllim dedi ki, o vayinkomatın adı nədir? Dedim, ya Cəlal, ya Cəmal Paşaya. Fikirləşdi, dedi, bir dəqiqə get, maestro Niyazi gilə zəng elə, gör bu vayinkomat Üzeyir bəyin bacısı nəvəsidir. Odursa onun atası Üzeyir bəyin olub, Mavini təsərrüfat işləri üzrə. Sonra 4 il Üzeyir bəydən sonra Səid müəllim olub. Səid müəllimin yanında da işləyib atası. Getdim, maestro olmadı. Həcər xan dedi ki, bəli, odur. Və bir məktub yazdı. Getdim, ancaq Bankamət oxudu məktubu. Dedi ki, mən 6 il sənə möhlət verilib, sən getməlisən. Dedim, mən də getmək istəyirəm, ancaq Səid müəllim. Gəldim Səid müəllimə, dedim, nəsə hərbi xidmətdə. Getdim Volqoqra şəhərinə. 2 aydan sonra bizi qaytardılar Bakıya və gəldim konservatoriya formada Səid müəllim, Süleyman müəllim ikisi də qaytdı ki, sən Bakıdasansa ali təhsilin var, ancaq musiqi dərsləri, sən dərsə davam edin. Bu iki dahi bəstəkədə hərbi komissarlığa, Azərbaycan hərbi komissarlığa məktublarla məni həftədə 3 dəfə icazə verirdilər, gəlirdim dərslərə. Və hərbidən sonra mənim barmaqlarımda bir əsəblə bağlı nəsə problemlər yarandı. Birinci Səid müəllim apardı məni birinci poliklinikaya, Profesor Məhərrəm Hüseynov dəri üzrə. O bir dərman yazdı, nə əsəbi keçmirdi. 15 günə sonra Süleyman müəllim qaydadı, Nazım düzəlmədi əlin. Və həm tarçalamıram, həm bir zorluğu da əlim bağlı belə. Dedim, Səid müəllim apardı Profesor filan kəsin yanına, Məhərrəm Hüseynov. Sənin bir Süleyman müəllimi yoxla. Get maşının yanına, gəldim Volqa dayanıb, oturduq, gətirdi ikinci poliklinikaya. Ömür boyu adınızda, həkim Tağıyev.
Tağıyev dedi, sən də tars almışsan da bizimlə o vaxt. Amma həkim idin, tars alır. Səhid müəllimin tələbəsi gözəl tars alır, ikinci ali təhsil alır. O baxdı barmaqlarıma, dedi, bu əsəbinə bağlıdır Süleyman. Bir dənə dərman var. Nə bu uşağı ona verirlər buna, nə də onun pulu çatar onunla. Olsa bahalı bir dərmandır. Bu qaydın birinci poliklinikanın yanında aptekə. Onu ancaq sənə verə bilirlər. Bu çox nadir tapılan özdə o vaxtı. Hə, dərmandır. Bəli, bəli, bəli. Və gəldi ora Süleyman müəllim girdi, aldı, gəldi və deyir ki, harada yaşayırsan? Deyirəm, səkin. Otur maşını evə, deyirəm, Süleyman mən yaşayır ki, sadəcə, deyirəm, Süleyman müəllim. Və o dərmanı mən işlədəndən sonra mənim əlim sağaldı. Təsəvvür edir, əgər sağalmasaydı, mən bir 3-4 ay mən tardan aralı düşüb. Nazim müəllim, baxın, Süleyman müəllimin də sizə qarşı olan diqqəti, qayğısı, eyni zamanda Səid müəllimin də indi danışırıq bu barədə. Amma bu hər tələbələrə də belə diqqət olunmurdu da yəqin ki. Yoxsa hamıya qarşı belədir, yoxsa sizin o istedadınızı, sizin gələcəyinizi o insanlar görürdülər və sizi qoruyurdular. Sizin... Hamıya qarşı olublar. Üzeyir bəy nə deyib? İstedadları qoruyaq gəlin, bax, istedadsızlar özlərinə yer tapır. Bizdə hamı güclü tələb olub, hər yerdə zəif tarsalarımız da olub. Başqa fənlərdən yaxşı olub, tarı zəif olub. Onlar da bizlə. Bizlə qutaranlar hamısı bu sahədə deyil ki, cürbəcür sahələrdə var. Demək ki, adamı tanışı konservatoru qutarından sonra gedib hansı sahədə işləyirlər. Ancaq onlar... Hər halda Üzeyir bəydən gördüklərdir. Süleyman müəllimin böyüklərə qarşı xidməti. Məsələn, Adıcara müəllim ondan 5 yaş böyüdü. Səid müəllim ondan 15 yaş böyüdü. Nətər kafedra müdürü onlara qayğı göstərirdi, qulluq göstərirdi. Və günlərin bir günü mən birinci kursda edimlə təzə qəbul olmuşdum. Və bilirdi, 10 sinifində oxuyuram, ikinci ali təzə. Yaşım da biraz o birlərdən var, artıqdır. Adıcara müəllim rəhmətə getmişdi, dedi Nazım, gedək. Bağlatdıraq ki, çələngi, sən tələbələr adından mən durmuşduq çələng bağlı, bir nəfər gəldi, çələng bağlanırdı. Bu dedi ki, Nazım, tanış ol, bu Profesor Əli Talıbovdur, bu Neft Kimya İnstitutunda kafedra müdürüdür. Biz yataqxanada bir yerdə qalmışıq. Deyir, o vaxt Üzeyir bəy, mən Şuşadan gələndə konservatoriyanın deyir, yataqxanası yox idi. Universitetdə yataqxanada mən tək bu uşaqlarla, Bakı uşaqları deyir, evi var idi, ya imkanım. Baba Əli Talıbovla qalmışam yataqxanada. Sonra Üzeyir bəy, ailə qurandan sonra, yenə Süleyman müəllimin evi yoxdur. Konservatoriyum binasında 3-cü mərtəbədə otaq ayrılmışdı, Süleyman müəllim ailəsi ilə qalırdı. Yaxınlarda bunu dedim, yenə demək lazımdır ki, bizdə Elmira xanım, Mircəla qızı Paşayeva müəllimiydi. O deyir ki, biz konservatoriyada 2-ci mərtəbədən baxırdıq, böyük oğlu Arzu Təzan olmuşdu, belə ki, şahadı əl edirdi, o bizə əl edirdi. Günlərin bir günü Arzu yeriyir, artıq 2-3 yaşında, 3-cü mərtəbədən gəzə-gəzə gəlir, düşür 2-ci mərtəbəyə, Elmi Şura gedir Üzeyir bəyin yanında, otağında, qapını açır, girir içəri. Aləm dərbi, bu uşaq kimdir? Deyirlər ki, Üzeyir bəy, Süleyman Ələsirovun oğludur, deyir. Bələk Allah Süleyman. Və bu söhbət mənim ömür boyu yadımdan çıxmaz ki, Üzeyir bəyin qarşısına baxın ki, əlbəttə. Sonra Süleyman müəllim ev verdi. Bax, ev şəraiti olmuyor-olmuyor. Bax, onu da öyrədilər. Əzəliyyətə xanıya, sonra konservatoriyanın özündə kim eləyər bunu? Kim eləyər bunu? Bu Üzeyir bəy. Üzeyir bəydən aldığı... Bax, onu demək istəyirəm mən də. Davam elətdirir. Süleyman müəllim ömür boyu həmişə Üzeyir bəyə dedi ki, o bizim musiqimizin peyğəmbəridir. Belə deyirdi. Özdə Üzeyir bəyin də, belə deyək də, xatirəsinə, düşüncə piyesini, Səməd Vurğun Üzeyir bəy yazdığı Eşq olsun sənətkara balladasını da bəstələyib. Gözələ gözləyər qəlbə sözləyər, gözələ gözləyər qəlbə sözləyər, İkrama düşər gülüm sal gözləyər. İcrana düşer gün sal gözleyen Behtuz uzun kat parlayı ülken Boylanır kalbimden ilk hatireler Boylanır kalbimden ilk hatireler İlk hatireler
bəzi tələbələr artıq müəyyən bir nöqtəyə, müəyyən bir pilləyə çatanda müəllimlərini unudurlar. Elələri də var. Amma Süleyman müəllim, baxın, məsəl üçün siz heç bax, bu ağız dolusu danışırsınız və... Süleyman müəllim 50-74-cü ildə mən onun tələbəsi idim. Mən onda qeyd edim ki, Süleyman müəllimin axsaqalın özü evi həmişə qapı qonağa açıq olur. İstəyir Bakıda, istəyir Şuşada. Onun həyat yoldaşı, Hacil xanım, o qədər mehriban, o qədər qonaqpərvər idi. Biz tələbələrimizin hamısını bəhanə ilə Süleyman müəllimi evə gətirir. Gəl sabahları evdə filan şey, dərsdə keçərik. Bizə Hacil xanım yaxşı bir yemək pişirib, ha. Gəlin ondan yiyin. Qonaqlıq verirdi. Əməli başladı. 60 illiyində mən Süleyman müəllimlə Çin çəyinə işləyirdim 84-cü ildə. Nazim müəllim, bir peşəkar musiqiçi kimi, çünki iki ad çəkilir sizin musiqiçi kimi formalaşmağımızda. Səid Rüstəmov və Süleyman Ələsgərov. Hansını daha çox rol olub? Hər ikisi. Mən ayıra bilmərəm onların. Amma ixtisas müəllimim tar üzrə Səid müəllim olub. Amma mən onları ayıra bilmirəm. Hər ikisini görsə, həkimə də hər ikisi aparır. Onu görək, mən deyirəm ki, bəlkə... Bəlkə mən rayonda, Səid müəllim rəhmətə gedəndə mən hələ kafedranın müəllimi idim. Bəlkə sağ qalsaydı, o da Süleyman müəllimlə Əlbaranın şəhərinə gələrdi. Gələrdi, bəlkə. Bütün kafedra gələrdi. 100% gələrdi. O da gələ. Hər ikisi mənə o qədər doğum, əziz və unudulmaz müəllimlərim. Səid müəllimin 100 illiyinə mən kitab yazmışam. Amma mənim elmi rəhbərim Vidadə Xəlilov 85-ci ildə elə bir monoqrafiya yazıb ki, Süleyman müəllim haqqında. Yenə o xatirələrdə yaşayır. 70-i Süleyman müəllim qoymadı keçirilməyə. Niyə? 94-cü ildə Şuşa yoxdur. Dedi, yox, Nazım, mən Şuşasız istəmirəm. O qədər bağlıydı Şuşaya. Onun kafedrada keçdi, mən Fəxri Fərmanla, gəldim Gülünə. Ancaq biz onun 80-ni, 90-ni rəhbəri elədik kollecdə. Keçirmişik, övladların əvvələri iştirak edib. İndi 100 illiyi də, may ayın 22-sində bizim kollecdə yenə İnşallah. Bütün tələbələr müəllimlərin iştirakı ilə keçiriləcək. Süleyman müəllim bizim kollecdə, Şəkili də direktorlar sırasında hər gündə Süleyman müəllimlə salamlaşırıq. Onun yüzü yumorundan bəzən istifadə edirik. Hansından məsələn? Məsələn, çox yumorları var. Dostluğa çox möhkəm idi. Onun dostu var idi, İman Abdullah. Elə növbəti sualda ondan idi, dostluqlarla. Naxşanda böyük vəzifələrdə işləyən bir adam idi, dostuydular. Məsələn, Naxşanda qış vaxtı yumurta olmayıb. Mənə çağırdı ki, Nazım, apar bunu qatarda, ver, İman Abdullayevin çıxacaq, oğlu ya sürücüsü götürəcək. Günlərin bir günü, mən axtarır olmuram, həmin İman Abdullah deyir ki, Süleyman, bu rəhli televizor göstərmir, lampası yanıb. Məni tapır, bir Natiq adlı oğlan müncə çevirdən tələbəni çağırır ki, Natiq bunu apar. Vaqonda Bakı Nərəşən qatarı var idi. Orada SV vaqon var, orada laçvanlar gedir. Orada denə ki, İman Abdullayevə tanışsınız, bunu çatdırarsınız. İman Abdullayevə, hə. Bu da gəlir, aparır, verir. Bir həftə sonra İman Abdullayevə deyir, ay Süleyman, nədir o iki dənə lampışka axılır? Nətər gəlib çatmıyor, çağırın Natiqi. Natiq çağırırlar. Deyir, bala getdin, deyir ki, bəli. Neynədin, deyir ki, verdim də, Süleyman müəllim, verdim, dedim, İman abi, dedin, sən soruşdun ki, hara gedirsən, deyir, xeyir. Mən sən soruşdun ki, sən İman Abdullayevi tanıyırsan, deyir, xeyir, bərəkallah. Kimin Naxçıvana nə yollayacaqsa, bundan sonra Natiqinə yollayacaq. Bu bizim zarafatı, o Natiq qutarınca, elə bu zarafatı elirdi ki, Süleyman müəllimin yumoru, onun əsərlərində istəyir Şıxalı Qurbanovla yazdıqlarında, istəyir Ulduzda, Sabit Rəhmanla, hamısında yumorlar var. O qədər ciddi, ancaq yumoru da, çox səliqəli adam idi, geyiminə, keziminə fikir verən. Hacı xanım onu qapıdan yola salanda baxardı ki, Süleyman müəllim necə geyinib. Hamı onun bir şəxsiyyət kimi, tələbələri də tək biz yox. O, mən, məsələn, Hacı Xan Məmməd ona qarşı münasibətini görürdüm ki, məsələn, Süleyman müəllimlə gedim bu soru üçün. Gözəl şəxsiyyət, gözəl bəsir, gözəl insan, gözəl ata, gözəl baba. Səni hər görəndə tanımaq olmur, ay Şuşam, bildə bir dərinə cavanlaşırsan. Səni hər görəndə tanımaq olmur, ay Şuşam, bildə bir dərinə cavanlaşırsan. Sən cavan hüsnünlə qoca dağlar, ay aman,
Mehriban şəhərim çox yaraşırsan Sən cavan hüsnünlə qoca dağlara yaman Mehriban şəhərim çox yaraşırsan Hər yay sənin yaylağına uçub gələn Azad quşam, nə gözəlsən mənim Şuşam Cəlalına vurulmuşam Nazım əlim, indi qayıdaq Asif Zeynallıya. Siz Asif Zeynallı adına Musiqi Kollecinin hazırda direktoru vəzifəsində çalışırsınız. İki sual verəcəm mən sizə. Birinci sual deyirlər, həmişə də deyirlər, məsələn, Süleyman müəllimdən, Cangir Cangirovdan, Səid Rüstəmovdan, Rəşid Behbudovdan, o sənətkarlardan bir də gəlməyəcək. Çox adam bunu deyir. Razısınız bu fikirlə, yoxsa yox? Bizim, mən onu qeyd edim ki, birinci bizim kollecin... Hacı Xəməmmədov olsun, Asif Zeynallı olsun, bütün hamısı Qara Qarayev, Tofiq Quliyev, hamısı Üzeyir bəyin vaxtında həmin Tekkomda oxuyublar. Hətta Asif Zeynallı Qara Qarayevə, Cövdət Hacıbəyə, Tofiq Quliyevə müəllimini eləyib. Tofiq Quliyevin keçən il onun heykəli açıldı. Heykəlin aşağısında da yazılıb ki, mənim müsiqəyə gəlməyimdə Asif Zeynallının rolu olubdur. Amma ulu öndərimiz deyirdi ki, bunlar gedir də, Firək getdi, Qara getdi. Təbii, bizim müsikimiz nə olacaq? Sonra cavabında da deyir ki, yox, bizim xalq istedadlı xalqdır. Yenə istedadlar yetişəcək. Həqiqətən də yetişir. O səviyyə qalxmaq. İndi Almaniyada Ludwig van Beethoven ya Hans Sebastian Bach yoxdur ki bu sual. Yox, amma niyə yoxdur? Bax, bu sualın cavabı mənə maraqlıdır. Onlarda ola bilər, bilmirəm. Onlarda təhsillə bağlıdır. Bizdə xalqın özü istedadlı xalqdır. Azərbaycan xalqı istedadlı xalqdır. Məsələn, bir dənə mən tar sənətində götürüm. Şəmkir rayonundan bir dənə tar çalan var, Mir Növhər Həsənov. Bu uşağın 12 yaşı var. Babası da bizim kolleci bitirib əsasən. Ancaq babanın rolu yoxdur. Bu uşaqda Allah vergisidir. Bu tarih elə çalır ki, nəinki bizi, konservatoriyanın qutarmaq proqramını çalır 12 yaşında. Mən deyirəm, onu Bakıya gətirib, o yaxşı bəstəkar ola bilər. O konsertlərə dəvət eləmişik, gəlir Muğam teatrında, Filarmoniyada dəfələrdə çalır. Və bu istedadı qorumaq lazımdır. Bu yetişir. Mən, məsələn, 64 ildir tar çalıram, 54 ildir tarı tədris edirəm. Belə tələbə görməmişəm. Mən yox, hamı da deyir bu sözü ki, bütün xalq artistləri oturub onu orta mahruna baxırlar, deyirlər ki, bu cür inkişaflı... Yaşdır, 12 yaş. 12 yaşdır, bu 9 yaşından 8 yaşından, 3-4 ilə bu belə çalıbsa, ona görə Azərbaycan xalqı istedadlı xalqdır. Şükür olsun. Demirəm o dahilər üçün, ancaq var istedadlar, bunu önündərimiz deyib, xalqımız istedadlı xalqdır, yetişəcək. Şuşa da artıq bizdədir, çox şükür. Bəli, bəli. Artıq o da yetdi, oradan da başlayacaq. Mən onu qeyd edirəm ki, Şuşa həsrəti Süleyman müəllimin necə əhval rüyasını pozmuşdursa, o Şuşadan sonra hara gitsin, o mehlini Şəkiyə salmışdı. Şəkidə musiqi kolleci vardı, bunu da vardı. Bəli. Ora Dövlət İmtihan Komissiyasına sədir gedirdi, bir ay qalırdı orada. İndi bu müəllim tələbə ünsiyyətinə bax, mən də təhsil nazirliyində... Kuratıram bu sahənin, həm direktor olanda, filialda. Dövlət imtihanından sonra, atestasiya bitəndən sonra hesabat verir sədirlər. Bir də görürüm, qapı döyüldü, hükümət evində Süleyman müəllim. Nazım, valla gətirmişəm. Ay Süleyman müəllim, deyin, mən gəlim konservatoriyadan götürüm, evdən götürüm. Bəs siz belə bu yaşınızda iş özə duruşma, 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 duruşma. Mən gətirməliyim. Baxın, bunu... O qədər bu adam, mən deyirəm, mən utanırdım, tərtəyəm, Süleyman müəllim. Yox, bu işdi mən gətirməliyəm, birinci gətirərdim. O qədər o səliqəli, nizam-intizam, siz kiminən harada, nə tər vaxt tapırdı bu? Biz ona məhdəl qalırdıq. Bu vaxt məsələsi üstə gəl, belə vəzifələrdə işləyə də işləyirdi. Övladlarından danışaq, Arzu. Konservatoriyada oxuya-oxuya, ikinci Zaqafqaziya müsahibəsinin lauriyatı olur. Və konservatoriyadan sonra, o hələ Macaristanda da gedib lauriyatı olur. Sonra konservatoriya müəllimi olur, fortepiano. Uzun müddətdə o Misir Ərəb ölkəsində, Qahirədə konservatoriyada işlədi. Sağdır, salamlayıram buradan. Buradan salamlayıq arzu. O biri oğlu Əyub, Allah rəhmət eləsin Əyubə. Allah rəhmət eləsin. O da konservatoriyanı qutarıb.
O da laureat olub Zaqaf Qazi müsabiqəsində və Asaf Zeynalı musiqi kulübümüzdə işləyib üzümdə, sonra başqa sahəyə keçib. Allah rəhmət eləsin. Və Qızıl Könül, Könül xanım 71-ci ildə konservatoriyanı bitirəndən Bülbül adına məktəbdə müəllim olub. Mən şirin ləhçəli bir bülbüləm ki, mən şirin ləhçəli bir bülbüləm ki, güllərdən küsərəm, səndən küsmərəm, güllərdən küsərəm, səndən küsmərəm. Mən öz canından artıq istəyən gülüm, mən öz canından artıq istəyən, illərdən küsəm də səndən küsmərəm, illərdən küsəm küsmərəm, səndən küsmərəm. Nazim əlim, hər şey zəncirvaridir. Bilirsiniz nəyə görə? Mən bu fikrə gəldim də, çünki sizin haqqınızda da məqalələr yazılıb. Onları da oxumuşam. Baxın, Süleyman müəllim az öncə də qeyd etdiniz ki, bu qayğı keçliyi, diqqəti Üzeyir bəydən aldığı bu tərbiyə, belə deyək, müəllim məsləhəti ilə davam elətdirdi. Siz də Süleyman müəllimdən aldığınız bu qayğı keçlik, kolleksiv və diqqət müəllimdən çox şey asılıdır, deyilmi? Sözsüz. Bizə bu qarşı bu cür qayğı göstərir. Bizdə oxuyan istedadlar var da. Bəli, sizin elə redaksiyada işləyən bir Elşən var. Bizdir. Çox istedad. Birinci kursda deyir ki, mən sizdən gizlənmək istədim. Mənə çağırdın ki, sənin gələcəyin var. Mən bir növşənə fəxr edirəm. Bir dəfə də Səhəd Üstəmov haqqında verişə çıxanda dedim, mən fəxr edirəm ki, müəllimim haqqında tələbəmə sahibə verirəm. İstedadlarımızı gördü, onları inkişaf etdirmək lazımdır. Məsələn, biz vaxt ilə hərbidən saxlaya bilirdik uşaqları ki, geçsinlər, hansı ali təhsilə girməsələr, ondan sonra göstərək, bunlar istedaddırlar. Vaxt ilə elirdik, bugünkü gündə o istedadları biz saxlayamırıq. Gedirlər hərbidən sonra onlar zəifləyirlər də barmaqların. Təbii ki, ifa eləmədinsə ki, vətəni qorumaq hamımızın 44 günlük müharibədə biz 4 şəhid verdik. 2 tarçalan, 1 tuba çalan. Bugün də məktəbə girəndə birinci o şəhidləri yad edib gedirik. Ancaq biri 23 saatda bir şəhid verdi. O uşaq ki, Şuşaya gedib çıxmışdı. Necə Xudayar təsnifi çıxdı. Həmin Əziz bəy Şuşada üç dəhə qarmonu tapıb kazarmadan Qadınam qonşuna Qarabağ şikəsəsi salmışdı. Və o qaydandan sonra onu biz təmtarağla qarşıladıq. Özü könüllü getmişdi. Kolleci bitirdi, onu polisə işə götürdülər. Sevi polisə. O bir gündə, 44 gündə yaralanmadı. Şuşaya getdi, çıxdı. O bir gündə birinci saatda miniyə düşdü. 15-20 gün. Çox təəssüf. Biz o Sabirabadın Uğacağı kəndinə, kollektivinə, dəfninə də getdi. Bu yaxınlar daha günlə getdi. O hər gün girəndə onlar... Allah rəhmət eləsin. Bütün şəhidlərimizə. Bir də yanlarında cəmi 23 il yaşayan Əsəf Zeynalın heykəlidir. O da şəhid olub. Qarabağa gedib, xalq mahnılarını toplayıb. Orada olub Səhid Rüstəmov, Əsəf Zeynalı, Fuad Əfəndi. Fuad Əfəndi bəstəkar idi. Sonra bəstəkarları atıb, bu saat onun adına xəstəxana var, Fuad Əfəndi. Məşhur cərrah olub. Müharibə dövrü nə qədər adamları o ölümdən qutarıbdı. Qaydanda Qarabağdan xalq mahnılarını toplamağa, xalq musiqisi kabinə yaratmışdı Zirbə. Bülbül rəhbərliyə edirdi. Xalq mahnılarını toplayıb qaydanda, o vaxt tif xəstəlidir də, belə bir xəstəlik. Bizdə o vaxt səhiyyə belə inkişaf eləməmişdi. Təbii ki. Onu qutarmaq mümkün olmadı. O da şəhid olub da. 23 yaşında. Təsəvvür edirsiniz. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Asif Zeynallı haqqında da mütləq biz veriliş eləyəcəyik. Son vaxtlarını Süleyman müəllimi necə xatırlayırsınız? Uşaq gedəndən sonra onun belə əvvəlki əhvalı ruhiyyədə uşaq həsrəti ona çox pis təsir edilmişdi. Bir də onu qeyd edim ki,
O həyat yoldaşı ilə lap balaca vaxtlarından bir yerdə bizimizdə oxumuşlar, bir yerdə böyümüşdür. Hətta Süleyman müəllim musiqi texnikumda oxuyur, pedagoji texnikumda da Şuşada təhsil almışdı. Ona görə hər tərəfli savaddır. Bəli, bəli. Acil xanım da onun vəfatında biraz qabaq rəhmətə getdi. Həm Şuşa həsrəti, həm Acil xanımın həsrəti, iki həsrət onu çox sıxdı və o qədər, deyirəm də, Şuşaya o qədər bağlı adam istəmir. Çünki həm qışı orada olasan, həm yayı orada olasan. Torpağındır, vətənindir. Bəli, bəli. Həm də vətənpərvərliyi də var qanda. Vətənpərvərliyi var idi. Azərbaycanın bütün bölgələrini gəzərdi. Hər yerdən dostları var idi. Hər yerdə Süleyman müəllimi bir şəxsə kimi. Çünki bu adam xeyirdən şərdən qalmayan adam idi. Hamıya da Üzeyir Bərdəyə köməklik göstərirdi. Nəyə sağ olun. Və istedadları da qoruyan insan idi. Nazım mənim, çox sağ olun gəldi bizə görə. Çox sağ olun. Mən minnətdaram ki, mən minnətdaram. Mənim əziz və unudulmaz müəllim haqqında siz dəvət eləmişsiniz. Mən də indi çox sağ olun. Danışa bildim, danışmadım. Onu çox, siz çox, çox gözəl, çox Anca gözəl. Allah rəhmət eləsin ona qəni-qəni. Amin. Biz onun hər məşəq, yübreyi yolda olmadı Süleyman mənim əsərləri. Həm musiqi məktəblərində, həm kollecərdə, həm ali təhsil məsələsində daima onun mahnıları səslənəcək. Özdə o xaçaq alətləri üçün, kafedra müdiri olanda, tar üçün, kamansa üçün, kanun üçün, balaban üçün, saz üçün əsərlər yazıb. Əsərlər yazıb. Böyük bəstəkardır. Söz nəsə mənasında. O əsərlər, o danışa bir verişə təbii ki, sığmır onun fəaliyyəti. Təbii, təbii, təbii. O qədər onun, yenə deyirəm, o fəaliyyətindən danışmaq olar. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Əziz dostlar, bu gün dahi söz nəsr mənasında bəstəkar Süleyman müəllim Ələsgərovdan danışdıq. Qonağımız isə Süleyman müəllimin tələbəsi, əməkdar incəsənət xadimi, professor Asif Zeynallı adına musiqi kollecinin direktoru Nazim müəllim Kazımov idi. Özünüzə yaxşı baxın, hələlik. Bilsəm sən gəlirsən, inan o gün. Nəğməli miras.